kağıdı bulur. Pağını alsa, baxa bilərsiniz. Yox, orada yoxdur. Yəni, 4-5 nəfər gəlib səsini bilirsiniz. Bəli, bəli, hər iki 4-5 nəfər. Gözəl hanım, var. Hər hansı bir saxtakarlıq olarsa, kimsə topa biletini atarsa, kimsə karusel əməliyyatında iştirak edərsə, hansısa komissiya üzvü öz başınalıqla məşğul olarsa, dərhal həmin şəxsin videosunu, fotosunu çəkirsiniz. Elə də çəkirsiniz ki, üzü görsənsin. Biz sosial şəbəkədə paylaşırıq ki, qohumları tanısın ki, kimlərin qohumlarıdır. Kimlər saxtakarlıq edib Azərbaycan xalqı tanısın. Mən ümid edirəm ki, seçkilər çox şəffaf keçəcək. Və bu bizim uğurumuzdur. Yəni, bu hər bir vətəndaşın borcudur ki, seçkilərdə iştirak eləsin və layiq olan oradan qalib çıxacaq. Gürzəl xan bizim burada müşahidəsimizdir. Sənə heç kim qadağa qoya bilməz ki, çəkmək, çəkiliş eləmək və sən də komissiya üzvlərinə müdaxilə eləmişsin. Bu qədər sadədir. Bakı özünüz hal-hazırda Qarasuda karusel əməliyyatı gedir. Bizim bir neçə gözəl anamız, vətəndaşımız, seçicilərimiz və ən yaxşısı odur ki, biri Saatlı rayondur, biri Sabirabad rayonundur. Qardaş, bu Saatlı rayonunun sakini burada necə gəlib səs verə bilər? Deyir ki, bizə müəllimlər tapışırıb ki, gəlin burada səs. Məntəqələr hansılardır, ümumiyyətlə, qanun pozuntu olan məntəqələr? Hal-hazırda 275 sayılı məktəbədə məktəbdə çox ciddi qanun pozuntuları baş verir. Karusel əməliyyatı və problem nədədir? Problem ondadır ki, burada bütün valideynlərə, müəllimlər təzyiq edib, bildiriblər ki, gəlin səs verin. O digər Saatlı rayonun qeydiyyatında olan bir xanım təsdiq edib ki, onlara deyiblər və bunlar gəlib Saatlı, Sabirabad rayon, yəni başqa-başqa rayonlara gəlib burada səs verirlər. Bu həmin o məktəbdir ki, 275 sayılı məktəb. Bax, burada həmin o hadisə də burada baş verir. Direktor burada mənim şəkilimə cırmaq istəyir. Bax, həmin məktəbdir. Görünən odur ki, bu bizdən prinsip var. Ona görə də bura nəzarəti güclədir. 13 və 14 sayılı məntəqə. Məntəqə. Ona görə bura nəzarəti güclədir. Nədir problem? Çəkilirlər. Direktor icazə vermir çəkilirlər. Çünki sizin işçiniz ailə çıxdı. Bildirib ki, məktəbin direktoru bizə deyib, tapşırıq verir ki, jurnalistləri və çəkiliş aparanları burdan uzaqlaşdırır. Sizin buyurun, üstəlik çünki çəkiliş apara bilərsiniz. Əlbəttə ki, bu. Burada baxırsan, topa-topa üretən 20-20 cinsələr, dərhal xəbər verirsən, jurnalistlər gəlir burada. Yəni, gözün qabağında. Bir də ki, burada yoxdur, bir nəzarət kamerası. Nəzarət kamerası sən olacaqsan. Çəkiliş apara biləsən, komissiyaya müdaxilə eləmirsən, işlərinə müdaxilə eləmirsən, qeyri-qanuni hərəkət oldu, şəxsin üzünü çəkirsən, sosial şəbəkələrdə paylaşırıq və onlar öz layiqli cavabını alacaq. Bu qədər sədə boşdur hələ ki. Çox gözəl, yəni deməli, seçici fəallığı elə də yoxdur. Nömrələri var da tövcülməsə. Kameralar işləyir. Bəli. Səhərdən onca seçki alığı budur. Bəli. 8 nəfər. Nigar, sən hamısını qeyd edirsən. Deməli, bir topa atılırsa,
çəkirsən, bizə məlumat verirsən. Mirma müəllim, bizə heç vaxt elə bir şey ola bilməz. Ola da bilməz, bəli, bəli. Mən də istəyirəm ki, 40 nəfər, 30 nəfər, 40 nəfər girdisə, deməli, burada da qanunsuzluq var, onu da çəkirsən. Sənin hüququn var hər bir nəfəri çəkmək. Komissiyaya müdaxilə eləmək olmaz. Kim qeyri-qanuni hərəkət edirsə, şəklinin videosunu çəkirsən, onu paylaşır sosial şəbəkələrdə. Sosial şəbəkələrdə altında şərhlər ağzına gələn yazdıqlarsa biz zabit etdiyirik. Ona görə də maksimum çalışın ki, bu seçkilər tam standartlara uyğun keçsin. Sən canım, bizə problem yaratma. Biz sənə problem yaratmırıq. Gör sənə qədər müşahidəçi var. Hamı bir-bir gəlir, sakitcə. Yəni problemlər olmaz. O da niqə? Bir elə. Nə səninlə problem yaşayar? Problemimiz olmaz. Bir-bir. Yaz. Mən də istəyirəm ki, axşam altta protokolları götürəndə, sən də misal üçün, 1000 nəfər flüsdürsə, 1000 nəfər şəxsdə, 1000 nəfər aldı çıxmalıdır. O da 2000-dirsə, deməli, sən deyəsən ki, Mehman, 2000-dir, 1000-i yazdır. Mehman, 1273 seçiciniz var, 146 bülütən almışım. Mən oradan 2000-i necə çıxardım? Misal üçün də, yaz. Yox, bu fırlan bayrağımızdır, bizim gürür mənbəyimizdir. Hə, tərsin asıl var. Əlbəttə ki, tərsin asıl var. Yaşıl yerdə. Yaşıl yuxarı, aşağıda da göy yuxarıda. Ya onsuz da biz görürük ki, bu ölkədə zaten hər şey tərsinə gedir. Pək siz onu nəzərə alıb, bunu belə eləmişsiniz. Yox, Allah şey, Allah. Yaşıl, yaşıl. Buyurun, güzəl. Dəyişirəm. İstəyirsiniz, mən düzəlim. Yox, mən siz dəyişirəm. Yox, mən dəyişirəm. Yox, dəyişməyəm. Anam, siz dəyişməyəm, mən dəyişməyəm. Biz xayiş edəm köməkləyəm. İçəridə dəyişirəm. İçəridə qoy dəy Məktəbimiz sosialiyyətində gətirilmək var. Neçə nəfər işləşir? 4 məktəbini gətirilmək üçün 8-13-dən buradayam. Qutular artıq şübhətdə doluydu, amma hələ ki, mən qeyd eləmişəm burada. Baxın, demək, 1 nəfər 8-26-da, 2 nəfər 8-40-da, 1 nəfər 8-41-da gəldi. O 1 nəfər nəsə uzun sürə burada, bilmirəm, seçəcəyin ömrəni tapa bilmir, nəsə bir az uzun sürə qaldı. Söhbət belə ki, bizim müşahidəçimizdə hər hansı bir qanun pozuntusu olan kimi sizin hüququnuz var həmin sosial şəbəkədə paylaşmaq. Sosial şəbəkədə siz paylaşmışsınız, onu mən paylaşacaq və kim qanunu pozursa, kim seçkiləri saxtalaşdırmağa çalışırsa, onlar layiqli cəzanı alacaq. Deməli, məsələ nədir? 8.00-da məntəqə açılır. 8-13-də bizim müşahidəçimiz gəlir və qutuda artıq yetərincə say bülütin olur. Nə var? Sessiz gəlir, çək gördünüz. 10. 40 dəqiqə 3 nəfər gəlir, 13 dəqiqə 7 nəfər gəlir. Çox gözəl. Biz 20 dəqiqədən bir gələk. Kim söhbət yox? Bizim müşahidəçimiz burada. Deməli, məsələ deyər ki, hər hansı bir şəxs topa biletin atırsa və ya 30-40 nəfər şəxs birdən-birə seçkiyə qatılırsa, bu hamısı qanun pozuntusudur. Yəni, o ola bilər ki, karuseldir, topa da gördünüz, onu dərhal sizin hüququnuz var, video və ya foto çəkib bizə göndərirsiniz. Burada da kamera var, biz həmin kameralarda qeydə alırıq. Bizim demək, kompüter arxasında adamlar var, o kameralar, yəni görüntülər yazırıb. Çalışaq ki, bu seçicilər çox gözəl, şəffaf keçsin. 100 nəfərdirsə, 100 nəfərdirsə, qutudan da 100 nəfər çıxmalıdır. Sizin dəftərdə 100 nəfərdirsə, qutudan 400 nəfər çıxırsa, deməli, siz buradan çəkçük edirsiniz. Necə lazımdır, bu mübarizə aparacaq. Odur ki, çalışın heç bir saxtakarlığa yol verməyin. Heç bir qanun pozuntusu eləməyin. Qanun pozan öz hüquqi, belə deyək, hüquqi məsuliyyətə cəlb olunacaq.